1000 karakterdən canlandıran oyunçu Leyla Kırçan 2008-ci ildə İstanbulda dünyaya gəlmishdir. İlk dizi təcrübəni 2014-cü ildə Hayat Yolunda dizisində Ecem karakterdən canlandırmaqla başlamışdır. Sonrakı illərdə ən gözəl hikayə Evet Dönüş, adı Afsane, Paide Abdurhamit sos qapanan kimi dizlərdə yer aldı. İskəndər xarakterini canlandıran oyunçu Çağan Efek. 2007-də İstanbulda dünyaya gəlmishdir. İlk dizi dənəyini 2015-də Mükəşəm 100 il Köysəm dizisində Şahsədi Murat xarakterini canlandırmaqla yapmışdır. Sonrakı illərdə içəridə Bir gün bir çocuq Ailəcə şaşkınız. Toz koparan İskəndər 1071 kimi dizi və filmlərdə yer aldı. Aybək xarakterini canlandıran oyunçu Mərt Ərdoğdu 2007-ilə İstanbulda dünyaya gəlmishdir. 137 boyunda 35 kq-dır. Burcu Oğlaqdır. İk dizi deneyimli. 2015 yılında Yetər dizisinde oynamışdır. Bu diziden sonra Hasret bitdi, gördüyüm və Toskoparan isimlər dizilerində yer almışdır. Arda karakterdən canlandıran oyunçu Dəniz Erarivas 2009 yılında İstanbul'a dünyaya gelmişdir. İk dizi dənəyini 2014 yolunda Kocamın ailəsi dizisinə yapmışdır. Sonrakı illərdə Acil aşk aranıyor, Düğün derneği 2, Ailece şaşkınız, Toskaparan və sonuncu dəfə Toskaparan İskəndər dizisində Ardak Rek də canlandırmışdır. Dizidə duyğuu xarakterini canlandıran oyunçu Ülkü Hilatchıkdır. 199-cü ilində Zonguldakda dünyaya gəlmişdir. İki dizi dənəyimi 2012-ci ildə Göç dizisi ilə yapmışdır. Sonrakı illərdə Arksohaqlar, Karadai, İki dünya arasında, Əlif, O həyat mənim, Kara qutu, Kırğın səkllər, Sən mənimsin, Səssiz yalanlar, Ardaşdarlar iyidir, Güldür güldür. Nə edəsən biradır. 1 litra qüz yaşı və bir çox dizil və filmlərdə yer almışdır. Əziz karakteri canlandıran oyunçu Dəfnə Ərsən 2008-ci ildə İstanbulda dünyaya gəlmishdir. Burcu boğadır. 128 boyunda 25 kilodur. İş Caz qarşımıza güldür-güldür şou, çocuk ismindir. Proqramla çıxmışdır. İzmirdə yaşamaqdadır. Fikrə xarakterə canlandıran oyunçu Burak Alkaş. 1983-cü ilində dünyaya gəlmishdir. İlk dizi təcrübəni 2011-ci ilində Biz 7-dili dizisində orto xarakteri canlandırmaqla yapmışdır. Sonrakı illərdə Yaşıl Dəniz, Toskaparan, Toskaparan İskəndər kimi dizilərdə yer aldı. Fırat Alibayram 1985-ci ildə Aydınla dünyaya gəlmishdir. İzmir, Bornova və Anadolu İsisisi məzunudur. İlk dizi də neyimni 2008-ci ildə Adana dizisində Boncu karakterini canlandırmaqla yapmışdır. Yaxşıqlı oyunçu sonrakı illərdə Kayıp aranıyor, Merhamat, Kaçıq gəlinlər, Rüzgar mutlu ol yetər, Fabrika qızı, Babacandır, Savaşçı Babamın sınını yenidən bel bir çox dizilər və filmlərdə yer aldı. Məkmüllə təyizə karakteri canlandıran aktyor Suna Sələn 1939-cu ildə İstanbulda doğulmuşdur. İlk dizi dənəyini 1960-cı ilində yapmışdır. Suna Sələn 50-dən çox dizi və filmlərdə yer aldı. Rüya karakterini canlandıran oyuncu Serra Tokdemir 1981 yılında Mersin'de dünyaya gelmiştir. Güzel oyuncu ilk dizi deneyimini 2009 yılında Aşk Geliyor demez dizisinde yapmıştır. Sonrakı yıllarda Çaqqallarla Dans, Bana Bir Soyuğun Yaz, Suva Ateş, Bizim Hikaye Mücizə. Kanıt həyat davam edir. Mən də özlədim. Belə bitməsin. Analı oğullu, çärtən-kələ diriş ərtuğlu kimi dizilə filmlərdə yer aldı. Salih Hoca xarakterini canlandıran oyunçu Yusuf Göçkan Atalay 1974-cü ildə Ankarada dünyaya gəlmishdir. İkizlər burcudur. İlk dizi dənəyini 2003-cü ildə Kampüsistan dizisinə yapmışdır. Sonrakı illərdə Əmrət komutanım, Mavi quş, Aşk yolu, Qabuslar, Taşların sirri, Lise dəvrliyəsi, As da vaz keçmə gibi dizli və filmlərdə yer aldı. Saniye karakteri canlandıran oyunçu Əsin Gün doğdu. 1977 tarixində Ankarada dünyaya gəlmişdir. İlk dizi deneyimini 2004 yolunda Avropa yakası dizisinə yapmışdır. Sonrakı illərdə Baba oluyorum, olacaq o qədər. Mərhəbə həyat, rəcəb üvədik. Kocar kadar konuş. Aşk yeniden. Hayat bazen tatlıdır. Yeni gəlin kimi dizi və filmlərdə yer aldı. Savaşçı karakterdən canlandıran oyunçu Məhəmməd Əmin Qadıxan 1984 tarixində Ağrıda dünyaya gəlmishdir. İlk dizi dənəyini 2010 yolunda Qutura Vacibüsü dizisi ilə yapmışdır. Sonrakı illərdə tək Türkiyə bir kadını tanıdım. Aşğın bədəli ən uzun 100 il. Kiçik gəlin diriş ərtuğlu hatası kul olmaz. Böyürü ustad ya istiqlar ya ölüm. Quşlarla yolçuluk cibit dizi və filmlərdə yer aldı. Sinan karakteri canlandıran oyunçu Yağız Kılınç 2007-ilində İstanbulda dünyaya gəlmişdir. İç dəzi də neyimli Aşkın qanunu dizisinə yapmışdır. Sonrakı illərdə Ufak təfəccünayətlər, klubə dəyəkanlar, toz qoparan yaktı məni, cibi diz və filmlərdə yer aldı. Tayfun karakteri canlandıran oyunçu Əsəd Poladgüllər 2007-ci ilində Diyarbəkirdə dünyaya gəlmishdir. İki kez qarşımıza 2017-ci ilində olanlar oldu filmində Ahmet Kerek də canlandırmağa yapmışdır. Sonrakı illərdə bizim köyün şarkısı, can dostlar kimi dizi və filmlərdə yer aldı.